Ötən gecə Quba rayonuna yağan güclü yağış daşqınlara səbəb olub. Bəzi kəndlərdə evləri və həyətiyanı sahələri su basıb. Ən acınacaqlı hal isə Alekseyevka kəndində müşahidə edilib. Sözü gedən kənddə sel suları evlərin daxilində 50 santimetrə qədər yüksəlib. Hələ hamamda paltar yordu, qonşu çağırdı. Gəldi, çıxdım bayara gördüm, ax kimi də axır bütün həyətə. Hələ o cür nədə başladı da? 3 saatdir. 3 saat, 3 saat olar. Tüm buralarda çıxınca da Güclü yağış nəticəsində sel suları kənddə 30-a yaxın evə ziyan vurub. Hazırda rayon fövqəladə hallar komissiyası dəymiş zərərin miqdarını hesablayır. Oradan gəlmişəm, deyilmi? Gəlmişəm, deyilmi? Gəlmişəm, deyilmi?